Hər bir xəstəliklə mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qayırsına vaxtında qalın. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün saat 10:50-də invaziv kardioloq Rəsim Məhramanovun təqdimatında ictimai kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Məyomed klinikasından dəvətli endokrinoloq həkim Aynur Muxtarova şəkərli diabet xəstəliyi haqqında danışacaq. Vaxtında müalicə olunmazsa şəkərli diabet insan orqanizminə nə kimi zərərlər vura bilər? Diabet xəstələri həkimə ən çox hansı suallar verirlər? Bütün bunlar haqqında Aynur xanımla maraqlı söhbətlərimiz olacaq. Belə biz bu gün ə proqramın birinci yarım hissəsində şəkərli diabetdə ən çox səslənən sualları müzakirə edəcək. Şəkərli diabet bilirik ki bütün dünyada aktual olan bir xəstəlikdir. Özdə həyat tərzi də deyirsiniz. İnsanlar deyək ki, şəkərli diabet değilsə, bu şəkərli diabetə xəstəlik deyirik, amma şəkər xəstələri özlərinə bir Ə, belə deyib bərat qazandırlar. Bu bir həyat tərzidir. Mən özümü qoruyuram. Bəs bəli, həyat tərzidir. Bu nisbi anlamda doğrudur, amma diqqətə gəlmək, belə deyək, ə, yayındırmayaq ki, burada diqqət nəzərə alaq ki, ciddi ağrılışmaları var və insanı əlil edə bilər, kör edə bilər, miyokard infarktı, insult ətrafıların ambulatasiyası bunlar hamısı şəkərli diabetin ağrılışması nəticəsində meydana gəlir. Odur ki, şəkər xəstələri ekranlara yaxın əyləşin. Studiyamızın qonağı Mayo Med klinikasından dəvətli həkim endokrinoloq Aynur Xanım Muxtarovadır. Salam, xoş gəlmisiniz. Salam doktor, xoş gördük. Təşəkkür edirəm Aynur xanım iştirakınız üçün, dəvətimizi qəbul etdiniz. Təşəkkür Biz bu gün elə bir məsələdən danışırıq ki, ə, şəkərli diabet haqqında öncə gəlin danışsaq, bir saat danışa bilərik ə doğru bildiyimiz yanlışlardan danışacağıq. Bəli. Şəkərli diabet əslində mən şəxsi praktikamdan görürəm. E, şəkərli diabet diabetiklər şəkərli diabet haqqında çox şey zənnətdi, bildiklərini zəndindilər, amma əslində təhrif olunmuş informasiyalar həddən artıq çox yayılıb. Hı -hı. Diabetiklər arasında olsun və yaxud da kənardan qeyri ixtisas həkimlərinin və yaxud da ki heç həkim ixtisasına daxil olmayan adamların müdaxiləsi nəticəsində ə e, təhrif olunmuş informasiyalar həddən artıq yayılıb. Adi fəhrizdən e, başlamaq istəyirəm mən. E, mənə müraciət edən patientləri soruşanda on nəfərin dən 8-indən soruşandakı siz təhrif saxlayırsınız? Onlar deyirlər ki, "Saxlayırıq, əməl edirik qaydalara." Mən xoşlayıram həmişə birinci birinci patienti qulaq asıb onun danışığını eşidim. Ondan sonra öz tövsiyələrimi ya da lazımdsa e, düzəltmələrimi edim. Paziyentdən soruşanda, "Kesis, pərz necə saxlayırsınız?" deyirlər ki, "Yağlı yemirik, qoynatı yemirik, şirniyyat yemirik, ıı, qızartma yemirik." Deyirəm ki, "Yaxşı, yemədiklərinizi dediniz. Nə yeyirsiniz?" Deyirlər ki, "Çalışırıq, çörəyi az yeyirik, qara çörək yeyirik, qara lavaş yeyirik, suxarı yeyirik, ıı, təmiz xalis bal yeyirik və ıı, çay içəndə də turş mürbəğ ilə çay içirik." İndi mən deyirəm, onlar mən sizə bir sual verirəm deyirlər ki, bu onun deyirəm ki, yağlı yemədiniz, qızartma yemədiniz, mədənizi, ürəyinizi, damarlarınızı qorudunuz. E, o bildiklərinizin arasında demək olar ki, patientlərin yəni onundan 9-unda belədir deyə mən deyirəm. deyirəm. E, Yedikləriniznin arasında diabetə aid pəhriz hardasa yoxdur. Deyirlər necə yəniz doktor? Deyirəm ki, Ə, e, pəhriz qırla vaş yeyirsiniz və ya qara çörəyi yeyirsiniz. Bunun fərqi yoxdur ağ çörəyindən deyirlər. Necə yeyəni? Deyirəm 25 qram qara çörəklə, 20 qram ağ çörəyin glikemik indeksi, yəni e, şəkər qaldırma xüsiyyəti eynidir. Hansını istəyirsiniz, onu yeyin. Sadəcə az çörək yeyin. Onda təəccüblənirlər ki, yəni doktor çörək yeyə bilər, dedim, bəli, əlbəttə yeyə bilərsiniz ə qara çörə yeyirsiniz, mədənizi, həzminizi rahatlaşdırır. Ancaq şəhər əgər çox yeyirsinizsə, şəkəriniz yenə eyni dərəcədə çox qalxacaq. E, xalis bal yeyirsiniz, xalis bal sizin şəkəri hədsiz yuxarı qaldıracaq. Necə doktor, mənə deyirlər ki, xalis bal şəkəri qaldırmır. <laughs> Ümumiyyətlə şirin dadan hər şey şəkəri qaldırır. Yəni ağzınıza atdığınız meyvədən tutun ta ki e, hətta çörək parçasından da belə ağızda şirindadir. Onlar hamısı şəkəri qaldırırlar və ən çox rastlaşdığım o doğru bilinən yanlış qarabaşaq yəni qrişka dediyimiz məhsuldur. Çox adam axşamdan qrişkanı qatıqda ya suda istadır, bilmirəm necə eləyirlər. Onu səhər-səhər deyirlər ki, biz yeyirik, şəkəriniz düşür. Deyirəm ki, heç siz özünüz şəkəri qriş qeyyandan sonra deyirlər yox. Hə, yəni, o qara başaq e, dietik yemək bəli, adını alıb, kim verir bu adı? Bəli, bəli o əslində şəkəri qaldırır. Deyirəm, yəni bunu e, sübut etmək çətindir. Şəkər əvvəlcə qrişqanı, yəni qara başağı yeməmişdən əvvəl şəkərinizi ölçün. Sonra qara başağı yeyin. Görün şəkəriniz hara qalxıb. Yəni bu sübut olunmuş e, faktdır riyaziyyatdır, tibb elmi ümumiyyətlə 2 vuru 2 4-dür, yəni özünüz görəcəksiniz. Mənim deməmə ehtiyac yoxdur. Bax, bal mövzusu mövzusunda bizə çox saylı suallar gəlir. Elə fürsətkən mən səsləndirəm, çünki təmiz baldan danışılır. Bilmirəm, indi təmiz bal necə ə, ə, əldə edir insanlar. Ə, ümid edirəm ki, bu ə, arada əlbəttə o ə, Əlbəttə şəkildə o satışda yar məkalər keçirilir. Bu təbii ki, orada dövlət sərhəfinə yoxlanılır o vallar. Amma belə ümumiyyətlə hər hansı bir dükandan alınan baldan bəhs edirəm. Bunun təmizliyi nə dərəcədə təmizliyi və necə o yoxlanılır? Onu alan adam necə onu biləcək? O o biraz mənim üçün sualdır. Amma təmiz bal deyək. Hı -hı. Təmiz balda sakaroza deyil, çünki ona şəkər Həli, qatılır. Fruktoz adır daha çox. Çünki arının məhsuludur bu. Hı -hı. Təmiz bal arının məhsuludur. Fruktoza, ıı, ş, diabetik bir sual budur. Fruktoz adırsa nəyə zərərlidir? Əslində fruktoz olsun, sakaroz olsun, glukoza olsun, fərqi yoxdur. Bunların hamısı şəkəri qaldırıcı təsiri var. Sadəcə hansı səviyyədə birdən-birə qaldırır şəkər, o fərqi var. Yenə hamısı e, şəkər qaldırıcı xüsiyyəti var. Yəni biz e, hipoglikemik vəziyyətdə olan insanlarda, əlimizin altında, əgər ev şəraitindədəsə, xəstələrə tövsiyə edirik ki, ağzına bal sürsün. Hmm. Yəni o sürtülən bal, mürəbbə sürtülsə ağzına, yəni xəstəki özündə deyil, hursuzdu şəkəri çox düşüb. O xəstələrə biz mürəbbə süyi çəksək ağzına, onun şəkəri daha gec qalxacaq, nəinki bal çəksək. İndi nəzərə alın ki, bu faktı nəzərə alaraq deyə bilərəm ki, şəkərli olan bal və ya mürəbbə süyunun qlitemik indeksi balda daha yüksəkdir. Hı -hı. Təmiz baldan söhbət gedir, əgər bu sakarozanın əridilməsi deyilsə. Deyilsə, daha yüksəkdir, Bəni. deməli al, əks göstərişdir bir kimlərdə. Əks göstəriş. Şəkər əks göstəriş xəstələrinə. Bəli, əks göstəriş deməzdim. Mən heç vaxt pasiyentə heç vaxt bunu yeyə bilməzsən, onu yeyə bilməsən demirəm şahsən. Çünki insanın psixologiyası belədir ki, ə, bir insana bir şeyi, ə, sərhəd qoysan, insan daha çox onu istəməyə başlayır. İnsan psixologiyası belədir. Mən həmişə deyirəm, məsələn, ad günləridir. İndi hər adam hər gün evdə tort yemir və yaxud da şirniyyatlar yemir. Ad günlərində balaca hissəcik yeyə bilərsiniz tortdan, amma ona baxın ki, miqdarı nə qədərdir. Mən həmişə pasiyentə pasiyent mənə müraciət edəndə çox çox vaxt 300-500 şəkərlə müraciət eləyir. Mən deyirəm ki, mən sizin şəkəri salacam. O vaxta qədər kəskin pəhrəs saxlayacaqsınız o vaxta qədər, yəni mən dediyim hər şeyə kəskin əməl eləyəcəksiniz. Amma sonra da normal insan kimi necə dirilib, biz həyat tərzidir, normal insanlar necə qidalanmalıdır? E, gündəlik zülalını, karbohidratını almalıdır qidalardan. Əncə normal insan qidalanır, ancaq siz qidalanacaqsınız. Sadəcə bəzi yeməklərə sərhəd qoyacaq. Də, dərman içirsinizsə, şəkəriniz normadadırsa hər şey yeyə bilərsiniz. Bura bal daxildir, bura mürəbbələr daxildir, bura şirniyyatlar daxildir, bura tort daxildir. Əlbəttə ki, hər gün yemək e, bu olmaz, bu normal insanda olmaz. Yəni sizdən mənə də hər gün küllü miqdarda şirniyyat və yaxud da küllü miqdarda çörək yemək bu e, əks göstərişdir, bu halımıza. Eləcə də şəkər xəstəsindən. Yəni e, mən ona görə çox vaxt xəstənin psixologiyasında nəzərə alıram. Pəhriz olsun və yaxud da dərman müalicəsi olsun. Xəstənin, pasiyentin e, şəkərini normaya salandan sonra o pasiyentdə hər şey olar. Hər şey yeyə bilər. Bizim bir e, hər bir atdığımız addımlar bax bu qida mövzusunda da ola bilər. Hər şey insanda psixologiyadır, söylədiyiniz əli, kimi. Əli. Məsələn, e, bir zamanına qədər mən də düşünürdüm ki, əşi bu çörək dediyimiz ə, qida növü bu yeyilməlidir. Bunsuz Səni, insan doğmaz, bu, bu mümkün deyil də, yəni bu xörəyin yanında mütləq bu çörək deməli olmalıdı. Hansı evə getsəm bu xörəyin yanında mütləq bu çörəyi. Fərqi yoxdur. Orda kartofdur, orda düyüdür, pilovdur, orda sulu yeməklərdir, yoxsa nədir? hətta et yeməklərində belə yenə də yanında mütləq bir çörək olması lazımdır deyə bir düşüncə vardı. Ta o zamana qədər ki biz elə bu proqram başlamazdan öncə ə, biz söhbət edirdik. Mən öyrəndim ki məndə insulin miqdarı yüksəkdir. Ondan sonra əlbəttə ə, pandemiyadan öncə bir neçə Avropa ölkələrində mən olarkən gördüm ki ordu tamamilə stolun üzərində, masanın üzərində heç yoxdur yəni, çörək yoxdur. Düşün. Qidağlar çəkikləri çox ola bilər, amma çörək yoxdur üzərində. Və sonradan aydın oldu ki, sən demə, məsələn, mən artıq uzun zamandır ki, çörəksiz qidalandıram. Azərbaycan mətbəxi maşallah onsuz da zəngindir, bəlir. ehtiyac yoxdur onun. İllahdakı karbohidratla zəngindir. İllahdakı bəli, zəngindir. Onun yanında çörəyi qoymasaq da olar və insan doyur, çox rahat bir Pəlir. şəkildə. Yəni insan Yemək üçünmü yaşayır, yaşamaq üçünmü yeyir? Bax bu tendensiya var ortada. Yenə o Düştü. bu sual meydanə gəldə çıxdı. Gəlin diaqnostikasından danışaq. Şəkərli dia- ə, diabetin diaqnozu, yəni bir insan necə müəyyən edə bilər ki, o şəkər xəstəsidir? E, əvvəl 3P sindrom deyilib, onu siz də gözəl bilirsiniz. Polifagiya, polidipsiya, poliuriya, yəni çox yemək yemək, çox su içmək və çox e, sidiyə çıxmaq. İndi e, sanki xəstəliklər artıq çox dəyişib, bütün xəstəliklər aiddir bu. E, xəstəliklər dəyişdiyi üçün çox vaxt biz xəstələrdə bu 3P sindromunu görmürük. Yəni mənim şahsan öz praktikamda e, aşkar elədiyim 300lü şəkər var idi, hansı ki, bu birinci il aşkar olunmuşdu. Şəkəri 300 idi. Pasiyentin özünün xəbəri yox idi ki, o şəkərlə diabetli xəstədir və mən ona deyəndə ki, sizin şəkəriniz yüksəkdir, siz şəkərlə diabetli xəstəsiniz. Onlar dedilər, həmin kişi idi, dedi ki, "Pasiyent mümkün deyil. Mənim, mən özümü pis hiss etmirəm. Yaxşı hiss edirəm, gecə də sidiyə durmuram və ə, çox yemək yemirəm, artıqlamamışam. Əvvəllər belə var idi, amma indi mən 40-45 yaşdan sonra hər adama Heç olmasa ya, ildə bir dəfə e, özünü müayinə etdirməyi məsləhət görərdim. Müayinə nədir? Çox vaxt patientlərə deyirəm ki, şəkəriniz e, çox vaxt qalxanvari vəz xəstəliklərinə müraciət eləyirlər xəstələr. Mən deyirəm ki, şəkərinizi yoxlatmısınız? Çox praktikada rastlaşdım və dünyanın qəbul elədiyi, amma hələ sübut olunmayan bir şeydir ki, qalxanvari vəz xəstəliklərində e, tip 2 diabet, tip 2 diabetdə qalxanvari vəz xəstəlikləri olur. Bunun bağlılığı var, amma Nə cürədir? Hələ o tam elmi sübut olunmamış bir şeydir. Mən e, həmişə profilaktik olaraq otaqda özüm üçün glikometriya, yəni şəkər aparatı saxlayıram. E, qalxanvari vəz xəstələrini də profilaktik yoxlayıram şəkərini. Deyirlər ki, "Yo doktor, mənim şəkərim yoxdur." Hı -hı. Deyirəm ki, "Müayinə eləmişsiz? Hə, mən ac qarnla müayinə eləmişəm." Hı -hı. Deyirəm, "Bəs siz toxuluq şəkəri yoxlatmısınız?" Deyirlər ki, "Toxuluq şəkəri nədir?" Deyirəm, "Yeməkdən 2 saat ölç sonra ölçülən şəkərdir." ə deyillər yox, heç vaxt eləmamışıq. Çox adamlarda toxluq şəkəri, acılıq şəkəri norma çıxmağına baxmayaraq toxluq şəkəri hədsiz yüksək çıxır. Bu insulin rezistentliyə də aiddir. Bu gizli şəkər deyək başqa adına da. Bu yəni qaçınılmaz bir e, diaqnozdur. Ona görə mən profilaktik yoxlama deyəndə həmişə toxluq şəkərini yoxlamağa nəzər də tuturam. Acılıq şəkəri norma çıxa bilər əsas toxluq şəkəridir. Ona görə hər e, kim özünün profilaktik yoxlamaq istəyirsə, yaxşı olar ki, günorta yeməkdən 2 saat sonraki şəkəri yoxlasın. Mm -hmm. Əgər bu e, milliqram desilitrlə deyirəm, 130-dan aşağıdsa, norma hesab olunur. Yox, e, millimol litrlə 7-8 arası norma hesab olunur, amma ondan yuxarı, yəni 130-dan yuxarı və 7.5-dən yuxarı artıq e, mütləq müayinəyə gəlməlidirlər. Bizim sujetimiz var. Gəlin sujetimizi izləyək. Sonra insulin və dərman müalicəsi haqqında da danışacağıq. devam edirik proqramımızı və xatırladıram ki mütləq proqramın əvvəlində söyləmişdim. Sağlam yaşamaq yolu başlar başlamaz mütləq biz D va 3-dən bəhs edirik. D va 3 D vitamini olaraq tövsiyə olunur. D vitamininin əhmiyəti çoxdur. Xüsusilə D vitaminini necə biz mənimsəyirik? Günəş şüalarının orqanizmə təsirin nəticəsində dəridə sintiz olunur. Əfsus ki biz payız və keçmiş mövsümündə günəş şüalarından təcrid olmuşuq və bu da çox təbiiidir. Günəş mannaları hələ də qalsın ki, bu pandemiya dövründə günəş mannalarını da bir düzgün bir şəkildə qəbul edə bilmədik. O da təbiiidir. Ona görə də D vitamininin səviyyəsi aşağı olan insanlarda biraz da aşağı düşübdür. Və bu da ə, bəzi şikayətlərlə özünü göstərir. Eyni zamanda qəbul etdiyimiz qidalar, bax indi qidalardan danışırıq. Qəbul etdiyimiz qidaların tərkibindən mənimsədiyimiz D vitaminini Kimdir, nə qədər, hansı qidanın tərkibində daha çox D vitamini var və o qidada nə qədər çox qidalanır və nə qədər çox qidalanmalıdır ki, o qida ilə bədənin D vitamini ehtiyacı tamamilə ödənilsin. Bu absurddur. Ona görə də düşünürük ki, öncə qanda D vitamini səviyyəsini yoxlatdıracağı. İndi bu gün həkim endokrinoloq studiyamızın qonağıdır. D vitamini endokrinologiyada istifadə olunur. D vitamini əksifliyi ilə bağlı də həkimin endokrinoloqların özəl bir münasibəti var, fikirləri var ki, o da əlbəttə Daynur xanım Muhtarovanın timsalında bu gün şəkərli diabetdən bəhs edirik. Yəni bu arada o D vitamini çox əhəmilidir. Siz də istifadə edirsiniz əlbət yəqin ki, də, dedim. Əlbəttə. Profilaktik olaraq ümumiyyətlə ə, demək olar ki, aksər xəstələrimdə yoxlamağa çalışıram. Əslində osteoporozla müraciət edən, yəni əslində klinik şikayəti osteoporoz olan insanların hardası 10-15%-ində biz D vitaminin əskikliyi aşkarlayırıq. Yəni əslində qanda kalsium kifayət qədərdir, ancaq bu sümüyələrə keçə bilmir. Bunun üçün bizə D vitaminini tövsiyə edirəm. Ona görə mən də e, əksər xəstələmə e, D vitaminini məsləhət görəndə həmin siz dediniz preparatı, Dva 3 preparatını məsləhət görürəm. Təşəkkürlər və insulin dərnə müalicəsi haqqında dəlik danışacağıq. Tip 1 şəkərli diabet, tip 2 şəkərli diabet. Tip 1-də aidən məsələdir ki, andan gələn insulin yoxdur. Ona görə də insulin təyin olunur. Bəs indi İkinci tip şəkərli diabetli xəstələr var ki, bunlar də insulindən istifadə edirlər. Üzdə artıq çəkil insanlar dır. Mhm. Mm tip 2 diabetdə insulin və ya uxta dərman müalicəsi. Hansı müalicə və ya uxtad ki, 8 qrup, 9 qrup dərman var ki, bunlar hansı ki, şəkərli diabetə təsir göstərir. Bu dərmanlardan hansı seçilməli? Onun üçün mütləq biz müayinə etməliyik. Patiyentdə insulin və şəkəri ayrı-ayrı. Həmin e, müayinənin nəticəsi olaraq biz bilirik ki, bu pasiyentə əslində hansı müalicə lazımdır. Çox təəssüf, mənə müraciət edən xəstələr e, hansılar ki, bir növ dərmanla şəkər nəzarət altına ala bilməyiblər və e, başqa həkimlər onlara birbaşa insulinə keçmək məsləhət gördülər. Mən çox pasiyentdən soruşuram, siz nəyə görə indi insulin qəbul edirsiniz? Deyirlər, doktor, şəkərimiz düşmədi. Dərman içirdim, yenə də 500 idi. Soruşanda baxırsan ki, də D dərman əslində çox e, zəyif molekula olan şəkərsalıcı preparatdır. Hansı ki bu dərmanı başqası ilə əvəz etsəniz onun şəkəri düşər. Tip 2 şəkərli diabetdə əslində çox patient də bunu bilmir. Əslində insulin bəzən 80% hallarda normadan artıq olur. Yəni insulin rezistentliklə şəkərli diabet, tip 2 diabetlə birlikdə olur. Biz bəzi xəstələrdə insulinə salırıq, həm də mədə-bağırsaq vəzin stimulyasiyasını artırıq. Bəzi xəstələrdə hə artıq baxırıq ki, mədə-bağırsaq yavaş-yavaş iflas edir. Bu müxtəlif səbəblərdən ola bilər və insulin səviyyəsi aşağıdır. Həmin xəstələrə ancaq insulin təyin edirik. Amma e, müayinə nəticəsində aşkarlasaq ki, bu pasiyentin özünün insulin ki faydət kədərdi. Ancaq təsiri zəyəfslə və ya tova yaxud da toxumaların e, insulinin həssaslığı azaldıq. Biz o qrup dərmanlarla, dərmanlarla dəyişməklə pasiyenti insulin müalicəsindən mənim çox praktik şəxsi praktikamda çox xəstələri mən insulindən azad etmişəm, tabletkəyə keçiblər. Ancaq bu müayinə nəticəsini demək olar. İndi e, çoxları fikirləşəcək ola bilərmi, mən də tabletkəyə keçərəm. Bu ancaq müayinənin nəticəsi olaraq mən deyə bilərəm ki, Hansı pasiyentə, hansı dərman daha çox məsləhətdir? Hələ o pasiyentlərdən danışmırıq ki, hansı ki, birisində deyək ki, qonşusunda yazılıb insulin. Dərhal özündə də artıq çəkisi var, heç yoxlamır ki, qanında insulinin miqdarı yüksəkdir, dərhal bəli. götürür, insulini özünə inyekt edir. Bunlar da çox ciddi qarışmalarla özünü göstərir. Proqramın əvvəlində mən söylədim ki, şəkərli diabet insan ələlliyə aparıb çıxardır. Müxtəlif formalı ələllik, bu körlük ola bilər, insult keçirə də bilər. Buna bağlı olaraq da ələllik yarana bilər. Miyokard infarktı yarana bilər, ətrafaqlarla amputasiyası ola bilər. Və ümumiyyətlə həyatını itirə bilər insan. Bəli. Bax bu qədər çox şiddətli, çox ağır bir ə, ağırlaşmalar varkən, deməli şəkər xəstələri də nə etməydilər? Özlərini qorumalıdılar. Həsatlardan qorumalıdılar. Nə etsinlər? Bəli, əlbəttə. Birinci mən onu deyim ki ə özünü narahat hiss, hiss etməyən patientlər, hansı ki 200, 300 mg/dl qanda şəkəri öyrəşiblər, onlar çox həkimə getməyə meylli olmurlar. Çünki deyirlər ki, 10 də tabletə içirəm, 10 də dərman içirəm və ya hətta insulin vururam. Ə, mənim həkimə getməyə ehtiyacım yoxdur, özümü yaxşı hiss edirəm. Bu patientləri biz çox vaxt fəsadla qarşılayırıq. Mən şəxsən praktikamda ə, əksər demək olar ki bütün şəkər xəstələrinin ayaq müayinəsi edirəm. Çünki ə, diabetik neyropatiya inkişafını əvvəlcə ayaqdan bilirik. Hissiyatını və orada olan yaraları, xoraları mütləq baxmalıyıq. Mən ə, bir pasiyenti müayinə edəndə ayağının corabını çıxartdı və gördüm ki başparmağın dərisi soyulub. Həddsiz bu dəhşətli bir ağrı olmalı idi. Dedim ki, xanım, siz bilirsiniz ki, ayağınızda yara var. Dedi ki, yox. Diyim sizin baş parmağınızın dərsi yoxdur. E, Çəhrayı rəngdə artıq dər altı selikli qışa göstərildi. Hmm. Dedi ki, yo, xəbərim yoxdur. Çünki şəkər o qədər yüksək olub, davamlı diabetik nevropatiya inkişaf elib, xəstənin ağrı hissiyatı ölüb demək olar ki. Çox pasiyentlər var ki, e, ayaqları soyuq olduğu üçün e, peçə yapışdırıblar və qızması üçün sobaya. və Aha. sobaya yapışdırıblar və nəticədə kəbəbiynə özlərinə gəliblər ki, ayaq artıq ayaqları yanır və neçə dərəcəli yanıq, artıq onu özünüz təsəvvür eləyin. E, bu hamısı şəkərin fəsadıdır ki, ağrı hissiatını öldürür və ya hətta ağrısız keçən miyokard infarktları. Tə, Təsadüfən elektro Bəli, nə elektrokardioqrafiya nəticəsində görünür ki, bu insan miyokard infarktı keçirib, amma o dərəcədə kəskin ağrını hiss etmir. Ona görə mən məsləhət görərdim ki, birinci növbədə qan şəkərlərini normada saxlasınlar. E, qan şəkəri normada olsa, diabetin fəsadi ilə demək olar ki, üzləşməyəcəklər. Və e, həkimmən mütləq həkim təyin etdiyi vaxtlarda ar aralıqlı gəlməlidilər. Həkim təyin etdiyi vaxtda oftalmoloqun qabulunda, nevroloqun qabulunda, böyrək həkiminin, ürək həkiminin hamının qabulunda e, mütəmadi olmalıdılar, çünki fəsadı biz bilməyəcək, artıq endokrinoloqlar bilməyəcək çünki ağrı hissiyatı yoxdur, şikayət yoxdur. Ola bilər şəkər normadadır, amma bundan qabaq, o vaxta qədər ki biz şəkəri norma yasalmışıq, ona qədər şəkər artıq öz e, işini görür. Yəni fəsadla mənim şəkəri aşkarladığım xəstələr olub. Baxmışam məsələn, diabetik neyropatiya da ayağında öz yaxın qohumlarımın olub, şikayətlərindən baxmışam ki, neyropatiya neyropatiyadır, amma səbəbini pasiyent özü də bilmir. Sonra şəkərini ölçəndə aydın olur ki, bu adam uzun müddətli şəkərlə diabet xəstəsidir, amma heç özünün də xəbəri yoxdur ki, e, artıq onda ağrılar başlamayıb. Bəzi e, şanssız xəstələr var, hansı ki, pre-diyabet mərhələsindədilər, amma artıq fəsad var. Elə də hallarla rastlaşmışıq. Ona görə e, şəkərli diabet tip 1 e, düzdür. Artıq o saat hiss olunur ki, şəkərli diabet tip 1 də axır. Artıq bu başlanma müddətini biz təyin eləyə bilərik. Amma şəkərli diabet tip 2-nin başlanma müddətini patientlər özləri də əslində səf deyirlər. Soruşanda nə vaxtdan şəkər xəstəsisiniz? deyir ki, e, 10 gün əvvəl müayinədə aşkarlandı. Amma bundan əvvəl nə vaxt olub, e, o bilmir. Patientlər özləri də aşkar olundan vaxtdan özlərini xəstə hesab edirlər, amma bəlkə də bu əvvəli 5-6 il əvvələ dayanır. Biz Mən ümid edirəm ki, patientlər vaxtında müraciət edəcəklər və söylədiyiniz hallar olmayacaq. Çünki gerçəkdən insan şikayət onLoada həkimə gedir deyirdiniz, amma şəkərli diabet o haldır ki, burada şikayətiniz yoxdur o demək deyil ki, problem yoxdur. Bən Eyni düzdür, ilə bu şəkildə düzdür. söylədiniz. Minnətdaram sizə. Mən təşəkkür təşəkkür edirəm. edirəm. Çox sağ olun rəsmi doktor. Ə e, çox dəyərli tövsiyələriniz, məlumatlarınıza görə, bizə həm də tamaşaçılarımıza paylaşdığınıza görə minnətdaram. Ümid edirəm ki, növbəti proqramlarımızda biz bir də qloxa bənzər vəziyyət problemləri haqqında danışacağıq. Bu da çox tez-tez sorulan mövzulardan Həni. biridir. Bizim e, proqramın bir e, Instagram ünvanı şərhlə bölmə yazılır. Belə proqram ikinci yarım hissəsində görüşəcəyik.